Seçki qabağı kampaniyalar zamanı Donald Trump Obama administrasiyasının xarici siyasətdə əldə etdiyi nailiyyəti qəbul etməyəcəyinə şübhə qoymamışdı. Mən həyatımda heç vaxt İranla razılıq əldə edilməsi üçün aparılan qeyri-komponent müzakirə görməmişəm. Bu, Trumpın dəfələrlə mövqeyini təkrarlanması idi. Amma indi razılığın oponentlərini onun ləğvinin xeyrindənsə ziyanının daha çox olacağı düşündürür. Amerikanın razılıqdan geri çəkilməsinə qanuni hüququ var. Bunu Dövlət Departamentinin sabiq vəkili Edward Swain bildirir. Amerikanın mövqeyini dəyişməsinin heç bir beynəlxalq hüquqi nəticəsi olmayacaq. Razılıqdan imtina etməyin nəticələri ölçülməz ola bilər. Bu, İranla münasibətlərin yaxşılaşmasını istəyən Avropa müttəfiqlərinin qəzəbinə səbəb olmaqla yanaşı, İranı yenidən nüvə proqramının inkişafına təşviq edə bilər. Kongresin hər iki palatası razılıqdan necə bəhərlənmək üçün Amerikanın perspektivini müəyyən etməlidir. İndi ondan imtina etmək yaxşı fikir deyil. Onun icrasına sərt riayət daha optimal variantdır. Kongresin razılığa mane olmağa bacarmayan respublikaçı üzvləri indi İrana qarşı sərt sanksiyaların tətbiqini irəli sürür. Bunun məqsədi ən azı Trumpın razılığın şərtlərini dəyişdirmək üçün əlini daha da möhkəmləndirməsi ola bilər. Düşünürəm ki, yeni administrasiya razılığı elə bir şəkildə həyata tətbiq edəcək ki, İranı digər sahələrdə təzyiq altında salsın. Lakin razılıqdan imtina edilməyəcək. Çünki bu, Amerikanın milli təhlükəsizlik maraqlarına əks təsir göstərə bilər. Kəskin tənqidlərinə baxmayaraq, Trump razılığın ləğvindən uzaq görünür. Ekspertlərin fikrincə, razılığın qüvvədə saxlanması Trumpa İrana qarşı daha sərt mövqədən çıxış etmək imkanı yarada bilər. Very honored to have you and thank you for the invitation for having us all here.